gözəl ana, vəfalı ömür gün yoldaşı, intellektual keyfiyyətləri özündə birləşdirən ziyalı, dünya tip elminə əvəz olunmaz töhfələr vermiş böyük oftalmolog alim Zərifə xanım Əliyevanın həyatı elmi və yaradıcılıq fəaliyyəti ilə daha yaxından tanış olduqca, haqqında xatirələri oxuduqca, yaddaşımızda ulu tanrının ən yüksək mənəvi xüsusiyyətləri bəxş etdiyi böyük insanın ortası canlanır. Gözlərimiz